Salam değerli izleyicilerimiz, Bakunüs'te hoş gördük sizi. Bugün siyasi partiyaların yeni reallıqda, yeni müstəvidə fəaliyyəti və özünü necə göstərə bilməsi, necə yenilənməsi istiqamətində müzakirələr aparacağıq. Qonağımız Milliyyətçi Demokrat Partiyasının sədr müavini Həsən Həsənovdur. Həsən mənim hoş gördük, hoş gəlmişsiniz. Hoş gördük. Dediyim kimi, bugün ümumiyyətlə Azərbaycana qarşı bilirik, 44 günlük savaşımız zəfərlə başa çatdı. Və buna baxmayaraq biz bugün də müşahidə edirik ki, Azərbaycana qarşı böyük təzyiqlər, təhdidlər var. Azərbaycanın zəfəri ilə, uğuru ilə razılaşmayan qüvvələr var və Azərbaycan regionda yeni reallığı formalaşdırıb. Bu yeni reallığa uyğun olaraq yeni siyasi münasibətlər sisteminin də qurulması tələb olunur. Mən istəyərdim ilk növbədə birinci biz siz bir müxalifətçi olaraq, siyasi partiya rəsmisi olaraq bugün müxalif daxilində yeni reallığa uyğun yeni müstəvinin yaranmasına diqqət çəkəsiz. Münasibətlər sistemində nə var müxalifət daxilində siyasi partiyalar arasında? Buyurun. Münasibətlər sistemində, axırdan başlasaq sualınızın, münasibətlər o qədər də yaxşıdır. Müxalifət daxili bilirsiniz ki, neçə illərdir elə bir ki, hakimiyyətlə müxalifət yox, müxalifət içində müxalifət yaranıbdır. Mən bunu belə dəyərləndirərdim. Bu da xoşa gəlməz haldır. Qaldı, siz dediniz yeni sistemin partiyalar haqqında qanun layihəsində mən bilən toxunduğunuz gün, partiyalar haqqında qanun layihəsi biz üçün 31-də müzakirə görüşlər keçirildi, partiyalar dəvət olunmuşdu, düzdür, mən orada olmamışam, amma baş verənləri müəyyən qədər izləyirəm və partiyalar haqqında qanun layihəsini əgər başlasaq, bilirsiniz ki, 92-ci ildə iyun ayında Milli Məclis tərəfindən qəbul olunubdu və orada 4 fəsil 22 maddədən ibarət partiyalar haqqında qanun layihəsi təsdiqlənibdir. İndiki təklif olunan layihə isə 6 fəsil 30 maddədən ibarətdir. Və bir mənalı şəkildə mən deyərdim ki, bu indiki qanun layihəsi təsdiqlənsə, mövcud 60-dan yuxarı mən bilən qeyddən keçmiş partiya var. Bilmirəm, bir 6-7-si də bu yapın qurultayında oraya keçdi. O da daxil ora yoxsa biraz onu qarışdıraram, amma 60-dan yuxarı yeni də bir 10-15 dənə partiya hardasa bir 2 il, 1 il bundan qabaq təsdiqini tapdı, yəni qeyddən keçdi. Və onlar, yəni büyükü gündə o necədir? Deməli, 10 min siyahı tələb olunur. 200 nəfər təhsisçi tələb olunur. Və sonda belədir ki, yəni qısa deyirəm, yəni detallı danışmaq istəmirəm. Ümumi məlumat üçün deyirəm, bəzi yoldaşlar da işitirsə, bəlkə də məlumat yoxdursa bilsinlər. Bu partiyaların qeydiyyatdan keçmiş partiyalara hələlik aidiyyəti yoxdur. Amma qeydiyyatdan keçməyənlər aidiyyəti yoxdur. Bəli, yeni sənəd verənlərə aiddir, amma necədir? 3 ay müddətində həmin qeydiyyatdan keçmiş partiyalara da belə deyək, həmən təklif olunacaq, həmən partiyalar da həmən 10 min siyahını verməlidirlər, həmən o yeni təqdim ediləsi partiyalar ki, var qeydiyyatdan keçmək istəyən, onlara da şamil olur, həmən onlara da şamil olur. 3 ay müddətində verməsələr və yeni bir nəzarət qurumu yaranacaq partiyaların birbaşa üstündə nəzarət edəcəkdir və bu da sonda o uyğun gəlməsə, həmin o siyahını verə bilməsələr, həmin orada pozun olsa, nə bilim, başqa məqamlar olsa, qeydiyyatdan keçmiş partiyalar haqqında da həmin nəzarət qurumu partiyaları məhkəməyə verir, belə də qeydiyyatını ləğv eləmək hüququndadır. Yəni, mən deyərdim ki, sözün düzü, əgər açıq mənim fikrim deyirəm, mənim düşüncəmcə, mən üçün bu mürtəci bir qanundur. Bu şərtlər altında heç bir partiya fəaliyyət göstərə bilməyəcək. Bax, Həsən müəllim, bir qədər əvvəl əslində bu siyasi partiyalar haqqında qanun layihəsinin müzakirəsi məsələsi, indi müzakirə olunur və proseslərdə indi hansı nəticə varacaq, 4-3 müzakirədən sonra müəyyən olunacaqdır. Siz də qeyd etdiniz, bu qanun layihəsində çoxlarının qəbul etmədiyi məqamlar var və onun üzərində dayanılacağı qeyd olunur. Bir qədər əvvəl qeyd etdiniz ki, müxalif partiyalar arasında müxalifət özünə müxalifətdir. Mən münasibətlər deyəndə əslində bu münasibətlərdə hansı bir yenilənmənin olmasını sizdən soruşmaq istəyirdim. Bu, deyirsiniz ki, müxalifət daxilində bir
bir-birinə müxalifətçilik yaranıb. Bunun səbəbləri nədir? Və bugünkü zamanımız, bugünkü reallığımız, mən bu 44 günlük savaşda zəfərimizdən sonraki prosesləri deyirəm, mən bir qədər əvvəl də dedim ki, bizə qarşı təzyiqlər, təhdidlər var. Bugünkü reallıqda hansı addımları atmalıyıq partiyalar olaraq? Partiyalar haqqında yenə deyirəm, bir-birinə qarşı olan münasibətdə köhlü səbəblər var. Aha. Biz deyir ki, məsələn, o Milli Məclisə dəvət olunmuş partiyalar və bəziləri də ora getməyibdi. Hər hansı bir tədbirlər keçirilir bu dəqiqə. 10 partiya, 12 partiya bir araya gələ bilir, müxalifət partiyalarından gedir. O birisi deyir ki, yox, mən ora getmirəm, filan kəs oradadır. Bu bir reallıqdır. Səbəb nədir? Bilinmir. Bilinir, özləri. Yəni, ən aşağısı, mən elə gəldim, o müəyyən yer vardı, onu deyim, siyasi partiyaların qeydiyyata alınma söhbəti. Siyasi partiyaların, bax indi qeydiyyata alınmışların əksəriyyəti, mən deyilmiş 500 nəfər adam yoxdur. Bunu da deyirəm sizə. Əgər bundan başlayırıqsa. 500 adamı yoxdur. 500, 3 nəfər bəttə mən deyərdim. Ayxan, 500 yaxşıdır. Mən 500-dən yaxşı rəqəmdir, yox, yox. Gerçəklik budur. Gəlin, gedək, görək. Elektorat deyilən şey yoxdur. Fəzəcə qeydiyyata alıblar. Niyə qeydiyyata alıblar? Onu da deyim sizə. Öhdəlik götürüb. Hakimiyyətlə əməkdaşlığa gedibdi və gələcəkdə də bayaq dediyim bu şərtlərlə heç bir partiya qeydiyyata alınma söhbəti olmayacaq. Hakimiyyətin bu şərtlərlə, bu qanun layihəsi ilə kim onunla əməkdaşlıq edəcəksə, kim onun dediklərini oturub duracaqsa, həm partiyalar qeydiyyata alınacaq və gələcəkdə də onunla əməkdaşlıq edilacaqdır. Qaldı partiyaların bir-birindən yola getməməsi, münasibətlərinin kökündə, baxın, Azərbaycan Xalq Hərəkatı o vaxtı cəhbəsi, ondan doğan partiyaları sayın. Özünüz bilirsiniz. Əksəriyyəti qeydə keçib, elə deyilmi? Əksəriyyəti də oturdu Milli Məclisdə deputat belə mandatı ilə. Bu hərəkat bir partiya səviyyəsində, o vaxt cəhbə deyək də, qalsaydı, bu daha güclü, effektli bir nəticə göstərə bilərdi, yoxsa parçalanmış şəkildə. Deməli, bunun hamısının kökündə hakimiyyətin birbaşa partiyaların daxili işlərinə müdaxilə və onları oradan çıxartma belə gücündədir. İstədiyi vaxtda bunu eləyə bilir. Ona görə də bəzi partiyalar var ki, deyirlər ki, onlar artıq açıq deyirəm, inciməsinlər məndən. Bir-birinin hamısı o satqındır, bu hakimiyyətə işləyir, bu filan yerə işləyir, filan məmurdan işləyir. Bunların da 70-80 faiz düzdür. Mən də o fikirlə razıyam. Heç kim partiyaların, hakimiyyətin belə də sırf belə də radikal müxalifət olub, bax, indi Ədalət Vəliyev gələndən sonra baxın, görüşlər keçirirlər. Partiyaların, ictimai siyasi təşkilatlarının işləyən köməkçin deyirəm. Yerlər verildi. Bilirsiniz də, neçə dənə partiyaya yeni yerlər verildi. Fəaliyyət nədən ibarətdir? Fəaliyyət odur ki, bu internet televiziyada çıxıb, öz emosiyalarını boşaldıb, rahatlanıb, mən işimi bitirdim. Partiya böyük bir nüstudur. Partiyanın qarşıya qoyduğu məqsəd hakimiyyətə gəlməkdir. Hakimiyyət iddiası olmayan partiya mələ gəlir ki, qeyri-hükumət təşkilatına da aşağı səviyyədədir. Belə deyək, müxalif siyasi partiyalar arasında bu hakimiyyətə gəlmək iddiasında olan hansı partiyanı qeyd edirdiniz? Məsələn, siz qeydiyyata alınmamısınız, sizin partiyanız, Milliyyətçi Demokrat Partiyası. Bəli. Nə iş görə bilir, yəni, hansı fəaliyyət göstərə bilirsiniz? Bizim fəaliyyətimiz elə deyil, yəni məclisdə də o yaxıncı izlasımızda artıq Qələndər bəyin şəxsən özünün birbaşa müraciəti var ki, biz hakimiyyəti iddialıyıq. Söhbət ondan getmir ki, hansısa partiya, rəhbər, tutaq Qələndər bəy sabahları namizədliyini verəcəkdir prezident deyə. O partiya söhbət deyil. İkinci, biz bilirsiniz ki, mən hələ o vaxt Azərbaycan Partiyası olandan 2000-ci ildə müəyyən bloklarda iştirak eləmişik. Blokların bir dənə namizədi olur da, o blokda iştirak eləyib, yenə də həmən bir belə deyək, əməkdaşlıq eləmək var. Bu xarici dövlətlərdə də bilirsiniz ki, bu nazir hökumət qurulanda bir dənə partiya eyni hökuməti qura bilmir. Müəyyən başqa partiyalarda onlara dəstək olurlar, ondan sonra hökumət qurulur. Bunda şahidisiniz yəni ki, belə. Yəni, bizdə də belə bir şey olur. Hakimiyyət o demək deyil ki, biz qeydən keçmişik ya keçməmişik, amma hansısa bizim münasibətimizlə üst-üstə düşən fikirləri olan, demokratik cəmiyyət qurmaq istəyən, vətənlə, dövlətlə xidmət eləmək istəyən hər hansı bir namizəd dəstələməkdə biz hazırıq. Bəli, vətən dediniz, bu, mən 44 günlük savaşdan dedim, bu yaxınlar
Bulvarda 9-10 noyabr belediyeti sazişinin ikinci ili tamam olur. Artık burada Ermənistan özlərinə öhdəliklər götürmüşdü, biz bilirik. Rusiyanın da öhdəlikləri var idi. Bak, bu öhdəliklər yerinə yetirilməyib. İstəyərdim bu istiqamətdə siz fikirləriniz deyəsiniz. Və yerinə yetirilmirsə nə edilməlidir, nə ediləcək və onlar nə gözləyə bilər? Əvvəla, istər 1-ci Qarabağ müharibəsi, istər 44 günü müharibədə şəhid olmuş bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Qazilərimizə şəfa diləyirəm. Qaldı, bilirsiniz ki, hələ o vaxtı 44 günü müharibədə bütün partiyalar, belə deyim, müəyyən mənada fəaliyyətlərin, siyasi fəaliyyəti dayandırıb birbaşa hakimiyyətin, dövlətin yanında oldu, ordunun yanında oldular. Bu çox gözəl bir təşəbbüsüydü. Bir dənə məqsəd var idi, qalib gəlmək. Allahın köməklə də o müəyyən mənada, mən dərdim, 70-80% bu məqsədimizə çatmışıq, nail olmuşuq. Və o vaxtı hələ mən, siz də yaqın xatırlayırsınız, İlham Əliyev özü hər gün mən dərdim xarici televiziyalara müsahibə verəndə, da sonda, axırda müəyyən hətta jurnalistlərin gördünüz onu necə, belə deyək də, başqa cür suallar verirdi. Bəli, bəli. Nə bilim, onu istəmirəm. Yəni, belə Rusçan, üzr istəyən ifadəmə görə tamaşasını şiptilini deyirik də, o suallar verirdi. O çox lazım səviyyədə cavab verirdi. Bəli, mən o vaxt ona qulaq asanda həmişə deyirdim ki, va, bu başqa cürdür. Əla, hər şey yaxşı, biz də bir yerdə belə. Amma orada deyirdi, deyirdi ki, təzyiqlər var. Təzyiqlər var. Bunun başında Rusya dururdu, Rusiya dururdu, Fransa dururdu, başqa dövlətlər də. Yəni, bura maraq olan dövlətlər hamısı bu işdə öz maraqları nail olmaq üçün müəyyən gedişlər eləyirdilər. Sonda, hər halda yenə dedim, 70-80% olsa da biz məqsədimizə çatdıq və nəticə itibarilə də bu günlərdə o davam eləyir. Mən demirəm ki, bəli, bu bəli, bəli, davam son, belə deyək, ondan sonra bax, o, Fərrux Dağı söhbəti vardı, Kəlbəcərdə 4 dənə yüksəkli təzdən alındı, o Zəngəzur tərəfə, belə deyək, Qərbi Zəngəzur tərəfə yerlər tutmaq ordumuzun 12-13 sentyabrda baş verən proseslər düzdür, 80 nəfər arada şəhidimiz oldu, amma onun qat-qat artığını cavabını verdi. Yəni, bugünkü gündə mən inanıram ki, Azərbaycan ordusu artıq mən deyərdim ki, bütün ayrı bir dövlət də belə deyək, bura belə müdaxilə eləmək istəsə, cavabını verməyə ayrı dövlət elə birbaşa deyirəm, İran dövləti son baş verən proseslərdə o nə əzələ nümayiş elətdir, Qərb Araz sahili çay qırağında mən şəxsən nifrət edirəm. Din qardaşı, dil qardaşı, nə bilim nə qardaşı, amma gedib, nə bilim, Erməni, Xristiyana, Azərbaycanda baş verən, Qarabağda baş verənləri bu İran görmürmü görəsən? Nələr törədiblər orada? Sən bizim abidələri, məscidləri, dini abidələrimizi məhv eləyən, bir donuz saxlayan abidələrdə, məscidlərdə, dövlətlə sən nə tər ağız-ağıza rəhbərini görüşürsən və oradan da mənə mesaj verirsən ki, Ermənistanla mən minillik dostluq qardaşım var. Sən heç özü minillik tarixin yoxdur. Ermənistan da bir ham bilir ki, nə vaxt gəlir Azərbaycana? 1828 Türmənçay müqaviləsindən sonra gəlirdi. Bu necə, hansı minillikdən danışırıq biz? Yəni, gülüş-gülüş şeylərdir. Və bu barədə bir mənalı fikrin bilmək istəyirsinizsə, bu məsələdə bütün deyir o 7-dən 77-yə istər fərdi insanlar olsun, vətəndaş olsun, istər siyasi partiyalar olsun, ictimai təşkilatlar olsun, hamısını bir arada görmək istəyirəm. Və bunu da mənə gəlir ki, çıxış yolumuz budur. Hələ deyir o şey, müdaxilələr, təzyiqlər qutarmayıbdır. Hələ bu Azərbaycanda çox şeylər gözlənilir, baş verməyə cəhd eləyəcəklər, eləməyə cəhd eləyəcəklər və ona görə də mənə gəlir ki, xalq hazır olmalıdır. Biz dövləti, dövlətçiliyin yanındayıq. Biz hər hansı bir nəfərin İlham Əliyevdir ya başqası olsun orada, o da gəldi gedərdi. Amma dövlətimiz əbədidir. Dövlətimizi əbədi olması üçün də biz bir arada olub ortaya mövqə qoymalıyıq və birliyimiz də mənə gəlir ki, qələbəmizdir. Bəli, birliyimiz necə qorunur? İndi siz nəyi müşahidə edirsiniz?
Yenə deyirəm, bayaq dediyimizə qayıtsaq, müxalifətin birinə yola getməməsi, yaxud da ki, hakimiyyətlə biz müxalifik bəzi şeylər var ki, baş verən proseslər yan Azərbaycan gerçəkliyində, cəmiyyətində demokratik mühit yoxdur, rüşvət olur, baş alıb gedir, obrisi, bunları deyə bilirik, deyərik də, deyəcəyik də. Bu, başqa söhbətin mövzusudur. Amma söhbət gəlib milli hökumətimizin, yəni dövlətimizə ziyan verəcək bir hadisədən keçirsə, orada mən bilirəm ki, insanlar yenə də bir yerdə olacaqdır və bunu mən varlığım üçün alıram. Bəli, mən 10 noyabr sazişində danışdım və Rusiyanın bu prosesdəki mövqeyinə münasibətinizi istədim. Ümumiyyətlə, indi ikinci ili yaxınlaşır. Hansı öhdəlikləri yerinə yetirməlidir? Bu ölkələr niyə bu öhdəlikləri yerinə yetirməkdən yayınır? Bilirsiniz ki, 20-ci ilin 10 noyabrda saziş imzalandı, bəyannamə də verildi. 9 bəddən ibarət. Bəli, o sonra təzdən 21-ci ilin yanvarın gərək 11-də təzdən o da təsdiqini tapdı. 3 dəfə görüşlər oldu. Hər birisində də bu oyun təsdiqini tapır. Amma gəlin belə danışaq. Orada 4-cü maddədə belə bir şey var. Əsas elə bizə lazım olan maddə odur. O da heç belə irəli yox, arxaya gedir. Hələ mən deyərdim, yavaş-yavaş sıfıramala gedir. Sülməramlı oraya girəndə belə danışıq belə idi ki, paralel şəkildə orada bir nəfərdə erməni belə də əskəri, silahlısı qalmamalıdır. Gəlin, nə baş verir? Gəlin görək, niyə ondadır? 1960 nəfər güya orada sülməramlı var. Mən onu öz fikrim deyirəm, bizim partiyanda mövqeyi belədir. Onlar işğalçı ordudur. Mən sülməramlı deyə bilmərəm ona. Və günə qədər 2 ildir gördüyü işlərin də məntiqi nəticəsi onu göstərir ki, onlar xüsusi olaraq ora gəliblər ki, Qarabağı özlərinin özü küləşdirsinlər. Yəni, bilirsiniz ki, 93-cü ilin may ayının 25-də Rəhməti Elçibəy ilə Yelsin arasında Rus ordusunun Azərbaycanı çıxarması prosesi baş verdi və burada anruvat olundu. Amma Rusun da bu 20 il müddətində 20-30 il, 28 il deyək də o şeyə geçsə, elə belə də istədiyi oydu ki, Azərbaycana ordu yerləşsin. Rusun istəyəmiş olub. Bu günləri görək indi orada 1960 nəfərdir mi? Minlərlə orada Rus ordusu gəlib oraya yerləşibdi. 10 minlən çox, mən deyərdim, ərəd sonradan 15 min bəlkə də terrorçu dəstələr gətirilib ora. Silahlandırıblar. Bu işin içində İranda var, Rusiyada. Sülməramlı orada birbaşa Zəngəzur, Laçın dəhlizin daha doğrusu nəzarətdə saxlayırsa, bunlar hardan gəldi? Çox-çox gəlmədilər ki. Təbii oradan keçik gəlir də. Deməli, sən buna şərait yaradırsan, məqsədin var və gələcəkdə də bu məqsədini həyata keçmək üçün artıq orada güc yığırsınız. Əgər qayıtsaq sonuncu bu Soçi görüşünə, Soçi görüşündə, baxın, orada Paşinyanın 15 tezisdən ibarət nə idi, bir fikri var idi, tezislər var idi. Orada əsas bir yer var ki, hətta 20 ilə qədər sülməramlıların orada qalması üçün müraciəti var idi. Yəni, orada mən qəbul edirəm İlham Əliyevin təkidini, o çıxarıldı, heç o belə. Bir də Qarabağ mövzusu artıq müzakirə olunmadı. Bəli. Bu bizim üstünlüyümüzdür. Bəli, heç o söhbət yoxdur. Yəni, siz bu təzyiqlər, bu şeylər Azərbaycana olub olacaqdır. Bunun da kökündə Rusiya durur. Rusiya, bilirsiniz, məni yandıran nədir? Açıq deyirəm, bir Azərbaycan vətəndaşı olaraq. Bizi niyə Azərbaycanı bu bəzi İmperialist dövlətlər deyək. 5-3 dənə, Erdoğanın bir yaxşı sözü var. Deyir ki, dünya 5-dən böyükdür. Bilirsiniz də o 5-lik, yəni əsas təhlükəsiz şurası üzvlərinə aiddir BMT-nin. Qardaşım, başıma dönüm, niyə qoymursan yaşayaq? Nə istəyirsiniz? Sizin maraqlarınızı doğurtmaq üçün mənim Azərbaycanım həraca çıxarmısınız? Qoy müstəqil yaşayaq da. Vallahi yenə deyirəm, mən bilirəm ki, Ermənistanın, Azərbaycan rəhbəri özləri oturub müəyyən olaraq qarışmasalar böyük dövlətlərdə, yekə, mən belə dırnaqası mən deyərim, onların böyüklüyü qalmayıbdır. Böyük odur ki, aqsaqqallıq eləsin də. Sən bunu qarışdırırsan, sən əbim qızışdırırsan, sən buna benzin tökürsən, sən bunu silahlandırıb mənim üstümə göndərirsən, sən hansı böyüklükdən danışırsan? Sən mənəvi cəhətdən heç nəsən. Ona görə də, yəni bu söhbət özlərimiz valla yola gələrik.
Paşinyan yazık gündə deyir, mən yazık da deyirəm, belə şey olmasın. O istəyir. O istəyir hər şey qurtarsın. O da istəyir dünya çıxsın. O da istəyir iqtisadiyyatı güclənsin. Onsuz da Ermənistan nədir? Çöküb də. Bədbaxt gündə deyir Ermənistan. Bunun da çıxışı, bunun da yeri həmən o yeni Zəngəzur dəhlizi deyirik. O açılarsa, baş verirsə, orada xeyir götürəcək. Gələcəkdə hətta mən deyim, o Gürcüstan qaz kəməri, neft kəməri vardı, yəqin bilirsiniz. O söhbət, o vaxt razılaşsaydılar, oradan daha bizə uyğunudur. Türkiyə, Ermənistan ərazisindən, yəni şeylərin turbalar deyə, borular deyə kəmər çəkilməsi eləmədilər. İndi təzən oradan da keçirsən, çeyrək Türkiyə belə deyək, özür istəyən ifadəmə görə, yəni Avropaya gedirsən. Türkiyə üzərindən, bəli, Avropaya. Türkiyə ilə əməkdaş gedirsən, iqtisadiyyatın güclənir, insanların yaşayır. Sən bu nədir, neynəmək istəyirsən? Bəli, aydın məsələdir ki, Həsən əlim, bu böyük dövlətlərin maraqları var. Öz maraqlarını, belə deyək də, həyata keçirmək üçün bizim kimi, yəni, dövlətlərdən istifadə etmək istəyirlər. Təbii ki, öz niyyətlərinə çatmaq üçün hər cür hərəkətlərə yol verəcəklər. Bizim o suallarımız artıq biz 30 ildir beynəlxalq təşkilatlara üz tuturuq, BMT-yə üz tuturuq. Elə bu günlər UNESCO-ya üz tuturuq ki, gəl bax Azərbaycana, gör Ermənistan işğalçıları, vandalları hansı siyasəti törədiblər, hansı dağıntıları törədiblər. Amma biz görürük ki, o misiyanı hələ ki bura göndərməyiblər. Bizim 4000-ə yaxın, bəlkə də çoxdur, bəli, itkinimiz var. Qaçqınlar, insan, bizim Azərbaycan insanının illərdir haqları pozulur, amma bu ikili standartlar bugün də davam edir. Maraqlıdır ki, bundan sonra regionda Azərbaycan, yəni bizim mübahisəli, belə deyək də, hələ də nəzarətimizdə olmayan ərazilərdə, elə sülh məramların iştirakı ilə də nələr gözləyirsiniz, gözləntilər nədir, proseslər hara gedir, hara doğru irəliləyirik. Yəni, gözləntilər... Və bunun üçün və müsbət nəticənin əldə olunması üçün hansı şərtlər vacibdir? Buyurun. Gözləntilər, yenə deyirəm, həmişə var. Amma bugünkü orada o Rusiya ordusunun, qoşununun, nə bilim o Ermənistanın İran tərəfindən də belə müdafiə olunması, yaxud da Fransa tərəfindən, Rusiya tərəfindən yaxşı işinə gözləmirəm. Və Azərbaycan xalqına da müraciət edirəm ki, bütün bu bayaqları dediyimiz kimi məsələlər hazır olmalıyıq, heç bir çəkinmədən. Lazımı anda, lazım sözümüzə deməyə hazırıq və olacaq da. Qaldı bayaqları o dedik, mənim şəxsi fikrimdir bu, öz fikrimcə. Ermənistan razı deyil, sülh məramını, sülh imzalasın. Deyir, lap yaxşı. Heç olmasın. Lap yaxşı, niyə? Sərhədi qurmuşam, oturmuşam orada. İşimi görürəm, mənim dövlətim inkişaf edir, elədimi? Nə olacaq, sağ olacaqdır. İndi bir məsələ qalır. Rusiya ilə, yarı sorusu, biz həməşə demişik, buradan rədd olub getməlidir. Orada olanlar. Ondan sonra Ermənistanın orada istəyirsən 100 min terrorçusu olsun, bir gündə məhv eləmək olar, yaxud da ki, yaxşı variantda, dəhliz qoyursan, rədd ol, çıx get. Bu olmalıdır. Bunu biz eləməliyik. Artıq o Ermənistanın nazı ilə demarkasiya belə getdi, demarkasiya belə getdi, o birisi müqavilələr belə getdi. Qoy o yalvarsın bizə. Sərhədi qurmuşa, orada təzən Azər Ağdam atla bilməyəcək ki, orada məsələn Kəlbəcərə o erməni ərazisini atacaq da silahı. Biz artıq o 4 dənə rayonu götürmək üçün hazır olmalıyıq. Bir mənalı şəkildə Rusiya ordusu orada çıxarmalıdır və təbii, bu işdə Türkiyə bizlə bir yerdədir, Azərbaycanda bir ildə qalması haqqında qərar qəbul olundu. Türkiyənin burada olan əskəri heyətindən, hərbi heyətindən. Ya bunu təklif, Azərbaycan birinci neçə ildir, həmişə demişik biz Milliyyətçi Partiya, Demokrat Partiyası olaraq, konsulluq oldu söhbət, yaddan çıxdı, getdi. İran gətirib amma Ermənistanın, nə bilməyik, o qafanda mal tövləsində bir dənə səfəri açır, nağarır. Boy da Şuşada Türkiyə geyişir. Konsulluq açılmalıdır. Bu konsulluq da bilsiniz ki, o konsulluq olan yer artıq həmən dövləti ərazi sayılır. Beynəlxalq qanunvericilikdə. Yəni, Türkiyədə orada müəyyən hərbi iraqlar da saxlaya bilər. İkinci, Azərbaycanda Türkiyənin hərbi sazişimiz var, yəni hər bir şey hazırdır.
hər bazasını yerləşdirilməsi haqqında qanun qəbul olunmalıdır. Türkiyənin Azərbaycanda elə birbaşa Qarabağda seçilməlidir yer, hər baza orada olmalıdır. Həmin gələcəkdə yer gəlsə Azərbaycan əsgəri ilə, Azərbaycan ordusu ilə Türkiyə ordusu birgə həmin o baş verəcək proseslərin qarşısı almaq üçün və gələcəkdə əsas nəticə əldə etmək üçün bu yolu tutmalıyıq. Bəli, bütün hallarda belə qeydlər var ki, yenə gücü öz üzərimizə düşür, yenə gücü yenə dəmir yumruğumuzun üzərinə düşür. Təbii ki, bu diplomatik mübarizəmiz davam eləyir. Bu 44 günlük hərbi savaşda qazandığımız zəfər bugün diplomatik müstəvidə inkişaf eləyir. Müəyyən, elə biz bunu Soçi görüşündə də gördük və prezidentin mövqeyində də gördük. Mən bir məqama, siz siyasi partiya olaraq, siyasi partiyalar arasında, belə deyək də, bugünkü gün, bugünkü ərəfədə belə deyək, vahidliyin, bərabirliyin yaranması məqamına diqqət çəkərdiniz. Bu göstərir mi özünü? Yəni, vəziyyətə baxaraq bu birlik, vahidlik özünü göstərir mi? Yox, yalancı olaram. Ona bir nəfər, Allah rəhmət eləsin, ən aşağısı, Elçibəy səviyyəsində bir axsaqqal olmalıdır ki, bunları bir araya yığa bilsin. Büyükü gündə, yəni işin içində olan adam kimi deyirəm, lara sual verirsinizsə, mənə cavablandı, mən bildiyim kimi, hətta fikirləşdiyim kimi yox, bildiyim qədər deyirəm. Bu mümkünsüzdür. O qədər arada belə və çatlar var ki, bir-birinə qarşı o qədər ittihamlarla çıxış edirlər ki, bunların bir arada olması, yəni siyasi partiyaların birləşib gələcəkdə hakimiyyətə iddialı olmasından gedirsə söhbət, mən onu görmürəm. Ola bilər 5-10 partiya, ola bilər. O 15-dən 10-dan çox ola bilməz. Aha. Həsən müəllim, mən sizə təşəkkür edirəm, amma bir qədər əvvəl sözümüzün əvvəlində, müsahibəmizin əvvəlində də qeyd etdik. Gərginlik var və bu gərginlik Azərbaycan ictimaiyyətindən, cəmiyyətindən, kimliyindən asılı olmayaraq bir vahidliyin, birliyin, gücün ortaya qoyulmasını tələb eləyir. Mən sizə təşəkkür edirəm. Xoş gəldiniz. Çox sağ olun.